Azərbaycan onun suverenliyinə xəllər gətirmək cəhdlərinin qarşısını qətiyyətlə alacaq. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə X sosial hesabında Almaniya Xarici İşlər Nazirliyinin mətbuat xidmətinə cavabında qeyd edib. Ayxan Hacızadə Almaniya Xarici İşlər Nazirliyinin Qarabağ bölgəsini dağlıq adlandırmasına da qarşı çıxıb. Ermənistan 30 il işğalçılıq siyasəti yürüdürdü. Bölğəni boz zonaya çevirib Azərbaycan öz erməni sakinlərini qorumaq və reintegrasiya etməkdə qətiyyətlidir və qadirdir. Artıq BMT-nin müvafiq qurumları humanitar fəaliyyət və tərkisləşmə prosesi ilə tanış olmaq üçün Qarabağ bölgəsində səfərə dəvət edilib deyə XİN rəsmisi yazıb.